Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Türkiyədə ağır yol qəzası olub, ölənlər var. Xəbər verir ki, hadisə Mersin şəhərinin Tarsus rayonunda qeydə alınıb. Belə ki, sərnişin avtobusu yük və minik avtomobillərinə çırpılıb. Qəza nəticəsində 11 nəfər ölüb, çoxlu sayda insan yaralanıb. Yaralılar xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.